بسم الله الرحمن الرحيم. الحمد لله رب العالمين، والصلاة والسلام على أشرف الأنبياء والمرسلين نبينا محمد وعلى آله وصحبه أجمعين. أما بعد، kardeşler saytımıza belə bir sual ünvanlayıblar. Sosial şəbəkələrdə yayılır ki, güya İmam Buxarinin hədis kitabının əsli yoxdur. Demək, bu kitab saxtadır. Bu kitabda olan hədislərə inanmaq olmaz. Onun cavabı belədir, qardaşlar. Əvvəla qeyd edək ki, İmam Buxari rahiməhullah məhz haqqı yaydığına görə məşhurlaşmışdır. 13 əsrdir ki, başda İslam alimləri olmaqla sıravi müsəlmanlar belə o kitabdakı hədislərin mötəbər olduğunu qəbul edir. Bilirsiniz niyə? Çünki səhih hədislər qəlblərdə yerləşir və dillərdə gəzir. Məsələn, gündəlik olaraq qıldığınız hər bir namazı neçə rükət qılmaq və ya qızıldan nə qədər zəkat vermək barədə bir ayə belə nazil olmayıb. Bu yalnız hədislərdə zikr edilib. Hədis kitabları isə Hicri tarixi ilə 2-ci əsrin ortalarından yazılmağa başlayıb. Yaxşı, bəs hədis kitabları yazılmamışdan əvvəl müsəlmanlar namazı necə qılırdılar? Zəkatı necə verirdilər? O vaxta qədər müsəlmanlar nəyə istinad edirdilər? Məyər həmin dövrədək hədislər hədis kitablarında qorunub saxlanılırdı? Belə olsaydı, zaman-zaman İslamın düşmənləri bu dinin axırına çıxardılar. Tarixdə nə qədər hadisələr olub ki, düşmənlər İslam diyarına basqın etdikdə orada olan kitabxanaları yerlə yeksan ediblər. Məsələn, Manqollar Bəsrəni darmadağın etdikdə minlərlə İslam kitablarını, o cümlədən də hədis kitablarını çaya töküblər. Yaxud kommunistlər keçmiş SSR-i məkanında nəinki hədis kitablarını, heç Quranın yayılmasına imkan vermirdilər. Lakin gördüyünüz kimi, o səhih hədislər indi də dillər əzbəridir. Çünki Quran və onu izah edən hədislər, başqa cür desək, bir-birinə bağlı olan bu iki mənbə qəlblərdə, yəni hafizələrdə qorunub saxlanılır. Qoruyan da Allahdır. Tarix boyu İslam aləmində qocalı cavanlı yüzlərlə hədis hafizləri həm də hədisləri isnadları ilə əzbər bilən hafizlər olub. İndi də var və çox güman ki, bundan sonra qiyamətə dəhdə olacaq. Allah bu dini, yəni Qur'anı və səhih hədisləri indiyə dək qoruyub və bundan sonra da qiyamətə də qoruyacaq. Əl-Hicr surəsinin 9-cu ayəsində Uca Allah buyurur, şübhəsiz ki, Qur'anı biz nazil etdik, sözsüz ki, biz də onu qoruyacaq. Həmsinin Ən-Nəhl surəsinin 44-cü ayəsində Allah subhanahu wa ta'ala Peyğəmbər sallallahu aleyhi ve sələmə buyurur, sənə Qur'anı nazil etdik ki, insanlara bu kitabı izah edəsən və bəlkə onlar düşünələr. Diqqət edin, qardaşlar. Sadə dillə başa salıram. Ən-Nur surəsinin 56-cı ayəsi nazil olur. Və ayədə belə buyurulur. Namaz qılın, zəkat verin və Peyğəmbərə itaat edin ki, sizə rəhmət etsin. Sahabələr dərhal bu əmri yerinə yetirmək üçün, yəni namazın necə qılındığını və zəkatın necə verildiyini öyrənmək üçün, Qurana yox, Peyğəmbər sallallahu aleyhi və səlləmə müraciət edirlər. Çünki Quranda bunların necə yerinə yetiriləcəyi barədə ayə yoxdur. Bu haqda heç bir bilgi verilmir. Bir qədər əvvəl qeyd etdiyi ki, Uca Allah öz Peyğəmbərinə sallallahu aleyhi və səlləmə, sənə Quranı nazil etdi ki, insanlara bu kitabı izah edəsən, demişdir.
Əgər Qur'anı izah edən Peyğəmbərə, sallallahu aleyhi və səlləmə, ehtiyac olmasaydı, onda sahabələr iştihad edib, öz bildikləri kimi namaz qılar və öz bildikləri kimi zəkat verərdilər. Lakin onlar bunu etməyə cürət etmədilər. Məhz Peyğəmbər sallallahu aleyhi və səlləmə müraciət etdilər. O da onlara namaz qılmağın və zəkat verməyin yolunu öyrətdi. Digər məsələlərdə də həmçinin. Beləcə, səhabələr həm Peyğəmbər sallallahu aleyhi və səlləmin sağlığında, həm də onun vəfatından sonra öyrəndikləri hədisləri öyrəndikləri kimi heç nə artırmadan və ya əskiltmədən insanlara öyrətməyə başladılar. Həmin vaxt hədis kitabları yox idi. Onlar bu hədisləri insanlara öz hafizələrindən danışırdılar. Demək, hədislər ilk əvvəl kitablarda yox, hafizələrdə qorunub saxlanılırdı. Sahabələrin ümumiyyətlə hədis kitabı olmayıb. Məyər hədis kitabları meydana gələnə dək, düz bir əsr yarım, sahabələrin rəvayət etdiyi hədislər nəsildən nəsilə ötürülərək insanlara çatdırılmayıbmı? Məyər həmin dövrdə səhih isnadı olan hədis barədə kimsə deyibmi ki, kitab yoxdursa, mən bu hədisi qəbul etmirəm? Bunu yalnız savadsız adam deyə bilər. Bilirsiniz, Buxariyənin hədis kitabının əslinin olmadığını iddia etməklə səhih hədisləri inkar etmək çox gülməlidir. Yoxsa bunu deyən adam səhih hədislərin yalnız Buxarinin səhihində yerləşdiyini güman edir. Bunu iddia edən zavallı bilməlidir ki, hədisin səhih sayılması üçün şərtlər qoyulub. O şərtlərdən biri olmadığı təqdirdə hədis səhih sayıla bilməz. Məsələn, deyirsiniz ki, filan hədisi İmam Buxari rəvayət edib. Məhər bu hədis Buxarinin şəxsiyyətinə görə səhih sayılır. Əlbəttə ki, xeyr. Haqq kişilərə görə tanınmır. Kişilər haqqa görə tanınır. Həmin hədis isnadının və mətninin səhih olduğuna görə səhih sayılır. İsnadın və mətninin səhih olduğunu isə Quranilər yox, məhz mühəddislər təsdiq edir. 13 əsr ərzində nəinki mühəddislər, həmçinin fəqihlər və təfsirçilər, hətta sıravi müsəlmanlar belə İmam Buxarinin səhihindəki hədislərin mötəbər olduğunu qəbul etmişlər. Niyə? Çünki hər bir hədisin həm isnadı mötəbərdir, yəni isnadda adları çəkilən ravilərin hamısı etibarlı ravilərdir, həm də hədisin mətni Qurana və digər səhih hədislərə zidd deyil. Qeyd edək ki, İmam Buxarinin səhihini saxta hesab edən kimsə indi sadalayacağımız cinayətləri etmiş sayılır. Birincisi, bu kitabın saxta olduğunu deyən adam dolayısıyla digər hədis kitablarının da saxta olduğunu iddia etmiş olur. Çünki Buxarinin kitabında rəvayət edilmiş hədislərin az bir qismi istisna olmaqla yerdə qalanı digər hədis kitablarında da rəvayət edilir. İkincisi, bunu deyən adam tarix boyu Buxarinin kitabını səhih saymış və indi də səhih sayan alimlərin hamısını təhqir etmiş sayılır. Yəni, minlərlə İslam alimi və tədqiqatçıları Buxarini tanımayıb. Kör-körünə ondan hədis rəvayət ediblər. Üçüncüsü, bu adam Buxarinin səhihinin nüsxələrinin qorunub saxlanıldığı İslam dünyasındakı arxivləri Səudi Ərəbistanı, Misir, Suriya, İraq, Türkiyə və başqa bu kimi böyük İslam ölkələrini saxta məlumatlar yaymaqda ittiham edir. Və nəhayət dördüncüsü, İslam dini ilə əlaqəli, əqidə, fiqh, təfsir, və s. barədə elə bir kitab yoxdur ki,
Onun müəllifi öz kitabında Buxarinin səhihindən bir və daha çox hədis dəlil gətirmiş olmasın. Buxarinin səhihini saxta sayan kimsə əslində İslama aid olan o kitabların hamısında saxtakarlığa yol verildiyini, dolayısıyla fəqihlərin və təfsirçilərin hamısını saxtakarlıqda ittiham etmiş olur. Sonda Allah Subhanahu Taala'dan istəyimiz budur ki, haqqı haqq olaraq bizə göstərsin və bizi haqq yola yönətsin. Həmçinin batili batil olaraq bizə göstərsin və bizi ondan uzaq eləsin. Subhanaka Allahumma wa bihamdik, əşhədu an la ilaha illa ənt, əstəğfiruka və atubu ileyk.